Şirinləşdirilmiş içkilərə qoyulan vergi uşaqların bədən kütlə indeksini azaldır. Cama Network Open-də dərc olunan son araşdırmada təhqiqatçılar şirinləşdirilmiş içkilərə qoyulan vergi tətbiqinin ABŞ-ın Seattle şəhərindəki uşaqların bədən kütlə indeksində dəyişikliklərlə əlaqəli olub-olmadığını araşdırıb. Onların nəticələri vergi tətbiqinin Seattle bölgəsində yaşayan uşaqlar arasında bədən kütlə indeksinin azalması ilə əhəmiyyətli dərəcədə əlaqəli olduğunu və belə vergilərin uşaqların sağlamlığına təsir ola biləcəyini göstərib. Bu təhqiqata Seattle-ın 3 əyalətinin şəhər məhəllələrində yaşayan 2014-2019-cu illər arasında 2 böyük xəstəxana və klinikada ilkin tibbi yardım alan 2-18 yaş arası uşaqlar daxildir. Araşdırma nəticəsində məlum olub ki, şirinləşdirilmiş içkiləri istehlak edən uşaqlar böyüklərdən daha çox zərər çəkir.